uşaq xorunun instrumental ansamblı və solistləri yenə görüşünüzə şən nəğmələrlə gəliblər. Bir uşaq nəğməsində deyildiyi kimi: Gəlin biz səyrə çıxaq, qalxaq uca dağlara. Yayılsın şən nəğməmiz, səs salsın uzaqlara. İstidə kölgə salsın üstümüzə budaqlar, gecələr layla çalsın bizi axan bulaqlar. Biz ana yurdumuzu səyyah kimi dolaşaq meşələri, düzləri keçib qayalar aşağı. Hər bağçadan, hər bağdan seçib bir gül götürək. Sənə ey doğma məktəb, hədiyyələr gətirək. Yay tətilini mənalı keçirən məktəbli dostlarımızın şən nəğmələri beləcə meşələrə, dağlara yayılıb bu gün. Çox keçməz, dostlarımız yenə maraqlı, yadda qalan istirahətdən sonra doğma məktəbə tələsərlər günsə konsertimizin nəğməli, rəqsli, musiqi ilə çalangını qəbul edin. Mahnıları solistlərdən Könül Cəfərova, Həsən Ağayev, Tahirə Məmmədova, Qaysel Nəsibova, Fuad Məmmədov, Hüquqçıx Məmmədov, Elnara Quliyeva, Ramilə İsayeva ifa edəcəklər dir rəhbər və baş dirijor əməkdar incəsənət xadimi əfsər cəvan şirov instrumental ansamblın rəhbəri tofiq quliyev konsermestrlər leyla parlanova və xəyal cəbrayilovdur konsertimizə instrumental ansamblın ifasında bəstəkar telman hacıyevin rəqs musiqisi ilə başlayırıq